Salam, dəyərli ibtidai sinif müəllimləri. Mənim Haşim Tədris Mərkəzinin Azərbaycan dili müəllimi Aybəniz İmanzadə. Dəyərli müəllimlər, bu günləri bir neçə mövzu izah ilə qarşınızdayam. Seçdiyim mövzular adətən sizlərin dəfələrlə öyrənməyinə, əzbərlənməsinə baxmayaraq, testlərdə müəyyən çətinliklər yaşadığınız mövzulardır. Hansı ki, həmin mövzulardan biri ki ilə bağlıdır. Gəlin görək, ki nə zaman bağlayıcı, nə zaman ədaddır, siz cümlələrdə bunları necə müəyyənləşdirəcəksiniz. İlk öncə bunu qeyd edim ki, müəllimlər, ki bildiyiniz kimi həm şəkilçi, həm də köməkçi nitq hissəsi mövqeylərində çıxış edə bilər. Şəkilçi olduqda təbii ki, sözlərə bitişik yazılır, biz burada çaşmırıq, amma ayrı yazıldıqda bağlayıcı və ədad ola bilər. Yaxşı, necə, nə zaman, testlərdə bunları necə müəyyənləşdirəcəm? Bunlarla bağlı gəlin dərhal keçək video izaha. Deməli, müəllimlər ki həm bağlayıcı, həm ədad mövqeyində çıxış edə bilir. Gəlin görək ki nə zaman bağlayıcıdır. Müəllimlər, siz bilirsiniz ki bağlayıcı olduqda tabellik bağlayıcısı mövqeyində çıxış edir. Ümumiyyətlə, bağlayıcının funksiyası nədən ibarətdir? Bağlayıcının funksiyası, dəyərli müəllimlər, bildiyiniz ki, sözləri, cümlələri bir-birinə bağlamaqdan ibarətdir. Ki də tabellik bağlayıcısı olduğuna görə, deməli, mürəkkəb cümlənin tərəflərini bir-birinə bağlayacaq. Deməli, bağlayıcının, kinin bağlayıcı olması üçün diqqət yetirəcəyimiz ən əsas məqam nədən ibarətdir? Onun bağlama funksiyasını yerinə yetirməsi. Deməli, bağlayıcı cümlələri bir-birinə bağlayırsa, deməli, burada nə var? Ki bağlayıcısı var. Yaxşı, elə hər iki cümlənin bir-birinə bağlanması, kinin orada bağlayıcı mövqeyində işlənməsi deməkdirmi? Xeyr. Məsələ bundan ibarətdir ki, müəllimlər, məsələyə kiyə bir tərəfli yanaşmırıq. Baxın, bağlayıcı olması üçün gərək onda həm bağlama funksiyasını yerinə yetirsin. İkinci bir funksiyası da var. Uzatma funksiyasını. Baxın, uzatma funksiyası da yerinə yetirsin. Yəni, necə? Deməli, nə edirsiniz, müəllimlər? Gördünüz ki, ki, iki dənə cümlənin ortasında gəlir və kini, kidəki imi, belə deyək də, səs tembrinizin, defazonunuzun çatacağı qədər uzada bilirsinizsə, deməli, həqiqətən də ki burada bağlayıcıdır. Yəni, necə? Məsələn, deyirəm ki, bilirəm ki, gələcəksən. Baxın, bu mənim bir cümləm. Bu mənim ikinci cümləm. Cümləni bir-birinə bağladı, bağladı. Birinci tələbini yerinə getirdik. Keçdim artıq ikinci tələbinə. Uzatma. Gəlin uzada. Bilirəm ki, gələcəksən. Uzada da bildim. Deməli, nəymiş, bağlayıcıymışam. Ondan sonra bir-birini qoyacaq. İndi isə gəlin görək ki, nə zaman ədad mövqeyində çıxış edə bilir. Dəyərli müəllimlər, bildiyiniz kimi ki ədat olaraq da ümumimdir. Həm qüvvətləndirici ədat, həm də sual ədatı kimi işlənə bilir. Qüvvətləndirici ədat olanda cümlənin ortasında gəlir və bağlayıcıdan fərqli olaraq bağlama funksiyası yoxdur. Sadəcə qüvvətləndirir ki, sual ədatı olduqda isə adətən cümlənin sonunda gəlir. Gəlin indi keçək nümunələrə. Məsələn, sən ki bunu bilmədin. Baxın, burada boyda ki var. Yaxşı, bak. İndi baxın, bu ki-dir ki, nə isə bağlayıb bir-birinə müəllimə. Burada cümlənin bir-birinə bağlama funksiyası var, yoxdur. Deməli, nədir? Bağlama funksiyası yoxdur. İni uzada bilirəm, sən ki bunu bilirdin. Deyə bilirəm, xeyr, deyə bilirəm. Deməli, nədir? Ədaddır. Ortada da gəldiyinə görə qüvvətləndirici ədaddır. İndi keçək sual ədadına. Deməli, müəllimlər, burada diqqətli olursunuz. Ki sual ədatı olanda bağlama funksiyasını yerinə yetirə bilmir, amma uzatmanı biz deyə bilirik. Məsələn, oxudum ki, baxın, burada oxudum var. Ki-dən sonra nəsə bir şey yox. Baxın, bu ki bunları bir-birinə bağlasın. Cümlə anlayışı yoxdur ki-dən sonra. Amma ki-ni uzada bilirəm. Baxın, müəllimlər, ən əsas məsələ odur ki, siz onu bağlayıcı kimi axtarırsınızsa, təkcə bağlamaq funksiyasına deyil, uzatma funksiyasında siz ora əlavə eləməlisiniz. Yəni, məsələyə bir tərəfli yox, çalışın daha şaxəli, daha geniş spektrdən baxmağı bacarasınız. İndi nə olsun ki, burada uzatdım, bağlama funksiyası yoxdursa, deməli, artıq bağlayıcı mövqeyində
işlənməkdir. Və keçək digər bir məsələyə. Digər bir məsələ nədən ibarətdir? Adətən bildirirlər ki, müəllim, 2-dən sonra vergül varsa 2 bağlayıcıdır, yoxdursa bağlayıcı deyil. Birinci, bu bizim işimizə yaramır. Nəyə görə yaramır? Çünki bəzən əksər test tapşırıqlarında qeyd olunur ki, durğu işarələri buraxılıb. Bundan əlavə, ümumiyyətlə, elə cümlələr də var ki, oradakı işlənir, vergülü qoyulub, amma bağlayıcı deyil. Gəlin görək, həmin cümlələrdə vəziyyət necə olacaq? Lövhəmizi təmizləyirik və dediklərimlə bağlı məsələni sizin nəzərinizə çatdırıram. Deməli, müəllimlər, mən bura cümlələr yazıram. Məsələn, dərs bitmir ki, bitmir. Bu bir. İkinci də yazar. Bilmirsən ki, niyə dinmirsən? Deməli, müəllimlər, mən cümlələri qeyd elədim. İndi isə gəlin nümunələr üzərindən dediklərimizi izah edək. Birinci nümunəmə baxıram. Dərs bitmir ki, bitmir. İndi baxın. 2-dən sonra burada vergül var, var. Və burada da indi deyə bilərsiniz, müəllim, dərs bitmir bir cümlə, o birisi bitmir də ikinci cümlə. Lap belə götürün. Uzada bilirsiniz, məsələn, dərs bitmir ki, bitmir. Bu görsünüz, uzada bilmirəm. Uzada bilmirəmsə, burada bağlayıcıdan söhbət gedə bilməz. Burada bağlayıcının qoyulması ona görədir ki, təkrarlanan digər bir söz gəlibdir ona görə. Yəni, bunun vergülü bağlayıcıya heç bir aidiyyatı yoxdur. Deməli ki, burada nə edir? Ədad olacaqdır. İndi digərlə baxaq. Bilmirsən ki, niyə dinmirsən? İndi deyə bilərsiniz, müəllim, ki, burada bağlayıcıdır. Necə də əsaslandıracaqsınız, mən deyim. Deyəcəksiniz ki, müəllim, cümlə, bir dənə də qəşək uzada bilirəm. Məsələn, bilmirsən ki, niyə dinmirsən? Cümləni bağladı, ki-ni də uzatdım. Deməli, bağlayıcıdır, vergülü də var, amma elə deyil. Niyə belə deyil? Siz bir dənə cümləyə fikir verin. Bax, bu ki olan hissə var. Bax, bu ki olan hissədə. Bir sual intonasiyası var. Sual intonasiyası varsa, deməli artıq burada sual ədatı var. Və cümlənin yerini dəyişəndə biz bunları rahatlıqla belə deyək də, o daşları yerinə oturdurmuş sayırıq. Məsələn, deyirəm ki, niyə dinmirsən? Bilmirsən ki, bax, gəldi. Belə müəllimlər, ümid edirəm ki, ki ilə bağlı bir daha heç bir problem yaşamayacaqsınız. Növbəti izahlarda görüşənədək.